Salam dostlar, hər vaxtınız xeyir. Dostlar, mən hal-hazırda İmişli rayonundayım. İmişli'de Araz qırağında. Araz qırağında gəzirəm demək olar ki, çıxmışdım buranı özüm üçün gəzməyə. Sadəcə mənə maraqlı gəldi. Burada bir nəfər gördüm, qoyun otaram. Maraqlı gəldi ki, istədim onu çəkəm, paylaşam. Özüm üçün də maraqlıdır. Hər halda sizin üçün də maraqlı olar ki, qoyun otaranın günü necə keçir burada, bu Araz qırağında. İndi yaxınlaşacağım həmin insana, görək necə keçirir günün, maraqlanaq görək qoyunları necə otarır. Salam əleyküm. Necəsiz? Qardaş olar sizi çəkmək. Ay maşallah, ay maşallah. Allah bərəkət versin. Bu qoyunlar sizindir hamısı. Haqqı. Allah bərəkət versin. Necəsiz qardaş? Allah. Qardaş, mənə maraqlıdır. Bilmirəm, hardan başlayayım, sual verim, necə sual verim. Çünki qoyun barəsində o qədər anlayışım yoxdur. Amma elə suallar vermək istəyirəm ki, həmi mənim üçün maraqlı olsun. Həmi ola bilsin ki, YouTube-a qoydum bunu, ya Facebook-da paylaşdım. Kimlərsə də ki, maraqlı gələr də. Bu həyatı görməyənlər, şəhər həyatı sürənlər, sürən insanlara maraqlı gəlir. Qoyunlar barəsində bilmək istəyərdim. Bu həyatı yaşamayan bunu heç cürə bilə bilməz. Necə? Bu həyatı yaşamayan, şəhər həyatı yaşayan heç cürə bilə bilməz. Bu necə bir həyatdır, yəni necə yaşasız övbülü, təmiz hava, suyun qırağı, arazın qırağı. Araz qırağı. Bu heç cürə bilməz. Ya bu gözəlliyi... Bəli, bəli, çox gözəl təbiət qoynunda. Çox gözəl, özü də görürsünüz də hal-hazırda, yəni ağaclı, suyun qırıq, çay, Araz çayın çəkdiniz yəqin ki. Araz çayın, bəli, bəli. Çox gözəl, hava təmiz. İstəsəz gedib Araz çayın yanında da çəkə bilərik. Qardaş, bax, bu qoyunlar dayanmır. Ay, maşallah, siz də elə qoyunun arxasınca gedirsiniz. Günə bizində bu qoyunlar nə qədər yer gəzir, siz nə qədər yer gedirsiniz? Elə bir heyvandır ki, qoyunun qabağını kəsməsin, elə qoyun baş alıb gedəcək. Qabağı getsə, qaldan çıxır gedir. Etmişəm mən ki, qoyun saxlayırsansa, ancaq gəzməlisən də, qoyunun arxasınca düşməsən. Ona görə o maraqlı gəldi, sualı verdim mən. İndi bu qoyun deyir, gəzirsən də düşməsən arxasınca. Yəni, bu dayanmır mı bir yerdə? Yox, niyə dayanır? İndi birazdan hava istidir ki, birazdan yatağa, birazdan deyəndə hələ yox, hələ saat 10 yoxdur, yəqin ki. 12-yə işləmiş saat belə, aparatıq yatağa. Yatağa? Bəli, qoyun yatacaq özü kölgədə, gözümüzdə olacaq yanında. Yataq nə deməkdir? Yataq qoyunun yatdığı yerə deyilir. Kölgə elə bil ki, qoyunun yatdığı yerdə, kölgələnəcək yeri olan yerə yataq deyilir. Başa düşdüm, başa düşdüm. Qoyunun istirahət üçün olan bir yerdə. Bəli, qoyunun istirahət. Çox gözəl, çox gözəl. Qardaş, hər gün mü gəlirsiniz belə? Yox, belə zarafat edirdim bizimdə. Yəni, bu təsərrüfatdır, növbə deyilir, növbə. Yəni, 4-5 nəfərin qoyunu var burada. Yəni, təsərrüfat, hər gün bir nəfər çıxır növbə. Ailə təsərrüfatları da, fərqli-fərqli. Hə, başa düşdüm, başa düşdüm. Belə deyil, nəsə deyilir bu, necə adı var, bir maraqlı adı var. Nobat. Hə, nobata gedirəm. Bu nobat deyilir də. Nobat, bəli. Hə, çox gözəl. Növbə deyirlər, nobat da deyirlər. Mən də öz-özümdə düşünürəm ki, maşallah olsun, qardaşım bu qədər qoyunu var. Allah canı sağ eləsin. Hər gündə qoyuna gəlib gedirsə, növbata gəlib gedirsə. Maraqlıdır, qoyunun hər gün arxasında o üzə gedir, bu üzə gedir.
Yok, her gün diyende her gün gelmiyor buraya. Yani dediğim gibi nöbbeyle, yani böyle 4 nefer, 5 nefer, 4 günden, 5 günden bir defa gelirdi buraya. Her gün değil. Aile təsərrüfatı. Her bir aileden her defa 20-30 tane koyunu var burada. Eləncə 5 nəfərdir. Yəni hərəsi bütün hər gün biri gəlir. Hər gün bizim kimi necə ki mən indi gəlmişəm, sabahda başqası gələcək. Üç gün bir başqası gələcək. Eləncə bir də bizim növbə çatana kimi. Həftədə bir dəfə istirahət edirsiniz belə baxanda. Yox, qoyunla. Həftədə bir dəfə növbəyə gəlir. Növbəyə gələndə də təbiətdir də qardaş mənim üçün bu. Bir dəfə istirahət edərdi deməzdim. Həftədə bir dəfə növbəyə gəlir. Onu demirəm ey qardaş. Mənim üçün yəni təbiət qoynunda olmaq hardasa istirahət sayılırdı. Bəli. Yəni insanın əsəbləri dincələr. Bəli. Hər bir şeydən uzaqlaşırsan. Siz fikir verdinizsə bax, qırmaq atanlar da vardı. Qırmaqla gedirdilər. Elə çox olur. Getsən oturursan yanına, baxırsan ya özümüz də oturuq, özümüz də gətiririk qırmaqla. Bəs onda necə? Sən qırmaq atmağa gəlirsən, yoxsa qoyun otarmağa gəlirsən? Qırmağa atırsansa qoyun necə olur? Yox, qoyun otarmağa gələndə yox, ayrı qoyun. Bir belədir ki, qoyun yatağda olanda, yatağın düz arxamız arazsa, arazsa orada qoyun yatır, biz də qoyun atır. Bəh, bəh, gözəl hava, araz qırağı, imişlidir, dağı olmasa da, aran yerdir. Amma təbiət qoyunudur da, araz qırağıdır. Qardaş, kimə salam verirsən? Ağabey, bizim yoldaşdır da. Ha, orada da görürəm, sürü gedir. O da göstərdiniz, bizə yaşadığım bu nədir? Baxanım, onların. Bildim. Qardaş, mənə bir şey maraqlıdır. Bax, indi çölçülük həyatıdır da. Burada gəlmişsiniz, təksiz. İndi hər halda bugün mən oldum da. Qoyun bala verəsi olur. Olub mu heç çöldə bala verəsi? Bəs onu necə edirsiniz? Səmlər var da, o məsələn müəyyən şərtləri var. Məsələn, onu bala verəndə, yəni başı tərəfi var, orada tutmalısın. Yəni çoxdur, yəni istoriyyədir. Yəni hər halda özünüz o balanı doğuzdura bilirsiniz də. Yəni o çox, yəni necə deyim, yəni doğuş vaxtı əziyyət çəkənə yəni köməyə belə əziyyət çəkməyə özü çoxsu özü yəni belə rahat özü doğur. Özü rahat doğur. Bəs onun balaca olur. Mən görmüşəm də quzu hardasa televiziyada görmüşəm ya həyatda hardasa görmüşəm. Balaca olur, quzu yeriyə bilmir. O necə olur? Müəyyən vaxt olur. Vaxta sonra yeriyir. Məsələn nə qədər vaxtdan sonra? Onu qəbul edənə kimi anası onu yəni yalayır onu. Necə mayalandı, belə desə mayalandırana kimi də 10 dəqiqə, 15, yarım saat, nəmin belə ola vaxt olur, 1 saat ola bilər. Bax indi qardaş, bu qoyunlar yığılıb bir yerə. Niyə durdular, yemədilər, sadəcə durdular. İstəyir, ona görə, qoyun içində otlamır. Otlamır? Biraz çirəcəm qabağa, açsınlar, otlasınlar. Sonra aparacaq, təzdən yatarımıza. Qardaş, bir şey də maraqlı, sənin tütəyin hanı? Tütəyin evdə qalır. Adətən çınolarda görürük, qoyun nabatına gedənlər tütəylə gedir. Maraqlı deyə, orada da o tütəydə də nəsə bir hikmət var. Eyha! Dən. Bir günlük özümü naxırçı kimi hiss edim.
Eha. Valla başım çıxmır. Qoyna qıs-qıs eləyirəm. Eha. O qoyun öskürür nəsə elə bax. Xəstələnib. İnsan necə öskürür xəstələnəndə heyvan eyləntidir. Bəs onu neynirsiniz indi xəstə heyvanı? Dərmanları var da, onların özlərinin dərmanları var. Nə xəstədir, parasının özlərinin dərmanı var. İnsan xəstələndə boğaz ağrıyanda boğaz dərmanı atır, ürək ağrıyanda ürək dərmanı atır. O da eyləntidir. Düzdür, düzdür. Amma indi bu insan kimi deyil axı, bu yerə ağrıyanda bu biləsən ki, bunun məsələn... Harası ağrıyır? Əlamətləri var da, o məsələn qoyun necə əskirəndə boğazında məsələn şiş olur, yaxud da öskürəyindən bilinir ki, nə harasında bir problem. Və yaxud da özümüzün bilməsiydə baytar həkimləri olur. Sən müraciət edirsən, onlar sizə izah edirlər, başa salırlar. Çox gözəl, yəni maraqlıdır da, dilsiz ağızsız heyvandır bu heyvanları. Çox maraqlı. Harası ağrıyır, necə ağrıyır onu bilmək. Eyha. İndi belə hara gedirik? Bunlar evə mi gedir? Yox, hələ ev, hələ ev. Bunlar ot deyirlər özləri üçün. İndi hara getsə biz getməliyik ora. Bəli, bəli. Qoyun özü gedib biz düşürük prostaliyyə. Bəs qoyunu yönləndirmək olmur, istədiyin yerə bu tərəfə ged, bu tərəfə ged. Tamam, ürəyin arası verir, ora göndərir. Özünü belə verilməyə yaxın hastanın gitsin bizi görür. Bura belə istəyir. Hara? O yataq dediğin yerə gedirik mi? Qardaş, saat neçədə gəlirsiniz bura? Hava işıqlaşandı, 6-7 işləndir. Səhər-səhər. Bəs evə saat neçədə qayıdırsınız? Evə də hava qaralanda. Hava qaralanda? Maraqlı da o saata qədər qoyunun arxasınıza gəlirsiniz. Əslində idmançısınız siz belə baxanda. Gəzəri. İnsan nə qədər çox gəzərsə, o qədər sağlam olar. Əslində sağlam insan olarsınız. Hər bir insan həyatda gün ərzində bir neçə kilometr, mənim bildiyimə qədər 6 kilometr yer gəzməlidir, yol getməlidir ki, sağlam olsun. Qoyun otaran insan da hər halda çox yer gəzər 6 kilometrdən. Çünki qoyun hərəkətli heyvandır. Qardaş, gəldi yataq dediyin yerə. İndi qoyunlar burada nə qədər qalır? Yəni, bu istirahəti nə qədər edir qoyun burada? Baxın, bir saat, saat yarım, iki saat. Bir saat, saat yarım, iki saat. Qoyun... Əslində maraqlı yerdir, kölgəli yerdir, sərin yerdir. Bu da arxada da Aras çayı. Qardaş, indi bu qoyunlar bura hər gün gəlir, kölgələnməyə gəlirmi ancaq, yoxsa necə? Həm elə yatmağa, yataq yerdir, yatağa gəlir, həm də bu gördüyüz, bu gəlir burada su armağa gətirir, burada su içir. Aras çayından? Hə, su arır, su içirlər, sonra gəlirlər. Hə, yəni qoyunu su armağa gətirirsiniz. Mən düşündüm ki, özü istirahat eləməyə görə gətirirsiniz qoyunu bura, yoxsa amma qoyun özü gəlir də? Qoyunun istirahatına görə gətiririk. Allah canınızı sağ eləsin, Allah təsərrüfatınıza da bərəkət versin. Çox sağ olun. Dostlar, mənim bugünüm təbiət qoyununda maraqlı keçdi. İnşallah sizin də hər gününüz maraqlı, uğurlu, bərəkətli keçməyə arzu edirəm. Sağ olun.